Dəyərli izləyicilər, Xəbər Bələdçisi YouTube kanalına xoş gəlmisiniz. Zəhmət olmasa videonu axıra kimi izləyin və videonu bəyənməyi unutmayın. Azərbaycanla Ermənistan buna görə sülhə gələ bilmir, məlum oldu. Ermənistan Azərbaycanla tezliklə sülh müqaviləsi imzalamağa hazırdır. Bunu sentyabrın 16-da səhər saatlarında Er Xarici İşlər Naziri Ararat Mirzoyan Fransanın Avropa və Xarici İşlər Naziri Stefan Sejournet ilə birgə mətbuat konfransında deyib. Pazir bildirib ki, o Fransalı həmkarı ilə regional sabitlik məsələlərini müzakirə edib və Ermənistanın sülh gündəminə sadiqliyini təsdiqləyib. Bu, hər iki ölkənin Almatı bəyannaməsinə uyğun olaraq bir-birlərinin ərazi bütövlüyünü tanımaqla sülh müqaviləsinin imzalanmasına tam hazır olduqlarını diqqətə çatdırıb. Bir çox siyasi analitiklərin fikrincə Ermənistan Xarici İşlər Nazirinin fransız həmkarı qarşısında sülhlə bağlı qətiyyətli çıxışı İrəvanın sülh istiqamətində daha ciddi addımlar atacağından xəbər verir. Özü ilə bağlı Yeni Sabah Azad danışan politoloq Zərdüşt Əlizadə bildirib ki, sülh qarşısında ən böyük əngəl İrəvanla Moskva arasında dərinləşən ziddiyyətlərdir. Vakansiya Ermənistan hazırda sülh müqaviləsinin imzalanmasına maraqlıdır. Sülhün əldə olunması istiqamətində bir ciddi maneə var. O da Rusiya və Ermənistan arasında olan münasibətlərlə bağlıdır. Rusiya tələb edir ki, açılacaq mehri yolunun təhlükəsizliyinə zəmanəti üçtərəfli bəyanatda deyildiyi kimi Rusiyanın sərhəd qoşunları təmin etin, Ermənistan üçtərəfli müqaviləni imzalamasına baxmayaraq indi bu səlahiyyəti Moskvaya vermək istəmir. Buna görə də tərəflər bu mövzuda hələ ki razılığa gələ bilməyib. Azərbaycan isə tələb edir ki, açılacaq yeni yolun təhlükəsizlik təminatı ciddi bir qüvvə tərəfindən təmin edilsin. Bu qüvvənin Rusiya və ya başqa bir beynəlxalq qüvvə tərəfindən olması Bakını çox da maraqlandırmır. Politoloqun fikrincə, Azərbaycan mehri yolunun açılması üçün Ermənistanın Rusiya ilə olan anlaşılmazlığını həll etməsini gözləyir. Bakını maraqlandıran əsas məsələ Azərbaycanla Naxçıvanı birləşdirən quru yolun açılmasıdır. Bu məsələ hələlik öz həllini tapır və buna görə də danışıqlar yubanır. Ermənistan çox istəyir ki, Azərbaycan bu məsələdə onun tərəfini tutsun, amma bizə belə bir mövqe ortaya qoymaq lazım deyil. Necə deyərlər, özünüz Rusiya ilə konfliktə girmişsiniz, indi çıxış yolunu da özünüz tapın. Hazırda Azərbaycan soyuqqanlı şəkildə gözləyir ki, İrəvan və Moskva arasında bu məsələdə həll yolu tapılsın və bu yolun tikintisinə başlasın. Tapşın Xəzər hövzəsi planı Ermənistanı ona görə sürətlə silahlandırır ki, Habşın Beynəlxalq İnkişaf Agentliyi USAID Ermənistana pul yardımını 2 dəfədən çox artıraraq 120 milyon dolardan 250 milyon dolara çatdırıb. Razılaşma Ermənistan Baş Nazirinin müavini Mger Qriqoryan və USAID in Ermənistan missiyasının direktoru John Alelo tərəfindən imzalanıb. Genişlənmiş saziş fəlakət risklərinin idarə edilməsi, kiber təhlükəsizlik, ərzaq və enerji təhlükəsizliyi, regional əməkdaşlıq və ticarət, demokratik proseslər və inklüziv iqtisadi inkişaf kimi əsas sahələri əhatə edir. Bunu ikinci Marshall planı kimi qiymətləndirənlər də var. Bu yardımların məqsədi nədir? ABŞ-niyə Ermənistanı gücləndirmək istəyir. Qobal Fuasa danışan politoloqa için Mirzəbəyli deyib ki, USAID-in Ermənistana yardımı 2 dəfədən çox artırması 5 aprel 2024-cü ildə Brüsseldə ABŞ-ın dövlət katibi Antony Blinken Avropa Komissiyasının prezidenti Ursula von der Leyen, Ermənistanın baş naziri Nikol Paşinyan və USAID-in şizofrenik hətta Ermənpərəst Samantha Power arasında keçirilən görüşdə tərtib edilən ssenarinin bir hissəsi Ermənistana ayrılan vəsaitlərin USAID-in elan olunan fəaliyyət çərçivəsinə aid proqramların icrasına yönləndiriləcəyi isə görüntü xarakterlidir. Qeyd edim ki, USAID Amerika Birləşmiş Ştatlarının xarici yardım göstərilməsi sayəsində Ali Federal Hökumət Orqanıdır. Agentliyin rəhbəri və onun müavini senatın razılığı ilə ABŞ prezidenti tərəfindən təyin edilir və fəaliyyətini dövlət katibi ilə razılaşdırılmış istiqamətlər üzrə həyata keçirir. USAID-in yaradılması ilə bağlı qanun 1961-ci ildə John Kennedy tərəfindən imzalanıb. Agentliyin yaradılması icrası 1951-ci ildə başa çatan Marshall planının mexanizmi əsasında həyata keçirilsə də əsas missiyası 2-ci Dünya müharibəsindən sonra Qərbi və Şərqi Avropada əsərinin təsirini azaltmaqdan, kommunizm ideyalarının təbliğinin qarşısını almaqdan ibarət olub, USAID-in yaradılmasını əslində soyuq müharibənin başlanğıcı kimi də qəbul etmək olar və bu agentliyi istisnasız olaraq ABŞ-ın ideoloji casus proqramı kimi qəbul etmək lazımdır. Ermənistana ayrılan yardımların 2 dəfədən çox artırılmasının təməlində dayanan 5 aprel Brüssel görüşünün mahiyyətini isə qənaətimə görə elə həmin gün Azərbaycan prezidentinin söylədikləri ən incə nüanslarına kimi ifadə edir. Sitat, son günlər həm ABŞ-ın, həm də Avropa İttifadının yüksək vəzifəli şəxsləri bizi inandırmağa çalışmışlar ki, bu görüş Azərbaycanın əleyhinə deyil. Lakin biz bunun Azərbaycanın və Cənubi Qafqaza işbirliyinin əleyhinə olduğunu bilirik. Bu, ayrıcı xətlərin yaradılması
yaradılması və ölkəmizi təcrid etmək məqsədi güdür. Qərbin Ermənistanı Cənubi Qafqazda silahlı forpost kimi yaratmaq cəhdləri gələcəkdə çox böyük fəsadlar törədəcək. Qənimcə, əlavə şərhə ehtiyac yoxdur. Sayt 1961-ci ildə Marshall planının Avropanın bərpası proqramı əsasında yaradılsa da, agentliyin Ermənistandakı fəaliyyətinə bərpa proqramı kimi yanaşmaq doğru olmazdı. Marshall planı özünün bütün gizli ideoloji aspektlərinə baxmayaraq Avropanın bərpasına xidmət edirdi. Brüssel planının əsasında isə dağıdıcılıq dayanır. Ekspert deyib ki, faşizmin körüklədiyi İkinci Dünya müharibəsi Avropanı dağıntılara məruz qoyduğu üçün Marshall planı paralel ideoloji tərəfləri ilə yanaşı qoca qitənin bərpasını həyata keçirirdi. İkinci Qarabağ müharibəsi və ona qədərki 30 illik işğal nəticəsində isə təcavüzkar Ermənistan deyil, Azərbaycan dağıntılara məruz qalıb. Yəni Usaydin hazırda Ermənistanda həyata keçirdiyi proqramların elan olunan istiqamətləri əgər Marshall planına qismən uyğun olsaydı, o zaman Azərbaycanda həyata keçirilməli idi. Çünki Azərbaycanın yaşayış məntəqələrinin 20%-dən çoxu Ermənistan işğalı nəticəsində yer üzündən silinib və təbii ki, bərpa proqramına Azərbaycanın ehtiyacı var. Abşer Ermənistanı ona görə silahlandırır və gücləndirir ki, daha sonra bu marionet ölkənin ərazisini Xəzər hövzəsi, mərkəzi, Qərbi Asiya ölkələri, o cümlədən Rusiya əleyhinə istifadə etsin və Cənubi Qafqaz xarici müdaxilələrə, geosiyasi qarşıdurmalara açıq qalsın. Bunun üçün isə nəyin bahasına olursa olsun davamlı sülhə təminat verə biləcək sazişin imzalanmasına mani olmaq lazımdır. ABŞ Ermənistanda daimi revanşçı meyllərin güclənməsinə rəvac verə biləcəyi ala yarımçıq bir kağız parçasının imzalanmasını istəyir və Ermənistanın gücləndirilməsi istiqamətində atılan addımların təməlində də əsasən bu amil dayanır. NATO bütün texnikasını Kurska yeridib. Ağır döyüşlər gedir. Rusiya hərbçiləri Kursk vilayətinin Uspenovka və Barki yaşayış məntəqələrini azad edib. Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. BM bildirir ki, Rusiyanın Kursk vilayətinə hücumdan bəri Ukrayna silahlı qüvvələri təxminən 14 min əskərini itirib. Əhməd xüsusi təyinatlılarının komandanı Abta Alaudinov deyib ki, Ukrayna ordusunun Kurska hücumunun təşkili NATO tərəfindən əlaqələndirilir. Ona görə də burada Kiyevdə mövcud olan bütün növ qərb texnikasından istifadə olunur. Bədindəki bu əməliyyatın əsas təşəbbüskarları Amerikalılar və İngilislərdir. Buna heç bir şübhə yoxdur. Bil ki, bu əməliyyatda NATO blokunun bütün dərərgahları iştirak etdiyi üçün bu dövlətlərin texnikası, texniki avadanlıqları, silahları burada yerləşir, Alaudinov bildirib. Onun sözlərinə görə, Kurskda Abşirin 113 Mahbro zirehli transportörları, Murab və Humvee zirehli maşınları, eləcə də Fransa və İsveç texnikaları var. Hamısı real olaraq buradadır, burada hər şey var. Düşmənimiz bizim uduzmağımızı çox istəyir.